Ayətdə deyir, Allah suyu duzlu eləsəydi. Bir düşün, bir gün duzlu olsaydı su. Və yaxud deyir ki, Allah suyunuzu kəssəydi. Allahın bizə nə qədər əslində nemətlər verdiyini görürsən. Yağışa baxırsan, orada da bir ibrət var. Gözü, qulağı sizə kim verdi? Nə qədər nemətlər verir. Vaqonla gətirir elə bil meyvələri. Kargolar gətirir bizə meyvələri. Kimə görə eləyir ki Allah? O ata-ana deyir, mən bunları kimə görə eləyirəm? Sizə görə eləyirəm də. Allah kimə görə eləyir bunları? Sizin üçüncü gözünüz açılıb. Hamısını bizə görə eləyir. İkisini biri ilə görə inşallah. Allah sənə rəhmət edir də. Bunu açıq-aşkar görür hər kəs. Sən varsan, bir də Allah var. Davamlı sənə rəhmət edir. Sənə xüsusi qayğı göstərir. Sonra görürsən Quranda ayətlərdə də bu var yəni. Rəhmətlə bağlı nə qədər ayətlər var. Aç onları oxu. Adam deyir Quranda pinqvindən qardan niyə yazılmır? Yəni pinqvin Otur elə bunu şeylə. Hə, yəni Su lazımdır da bizə, su lazımdır bizə. Qar lazım deyil. Əsas məsələdir. Pinqvin milyonda bir insan görür də. Nə qədər insan pinqvinlə məşğuldur ki. Halbuki günəş hamı ilə əlaqədardır yəni. Hər kəs Allahı tapmalıdır yəni, bəsit bir şeydən. Çünki Allahın varlığı apaçıqdır.